Vəfalı məkanlarda maskadan istifadə edilməməsi əhalinin hansı hissəsinin peyvəndlənməsindən asılı olacaq. Bunu iş vaxtı verilişinə açıqlamasında Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazov deyib. O bildirib ki, İsrail bu cür yumşadılmalara əhalinin yarıdan çoxunun peyvəndlənməsi ilə bir vaxtda başladı. Biz isə hələlik o həddə çatmamışıq. Yəqin ki, yaxın bir neçə ay ərzində həmin həddə çatacaq və belə olan halda təbii ki, o cür qərarları qəbul edə bilərik. Bunun üçün isə vaksinasiya prosesində iştirak etmək və qaydalara riayət etmək lazımdır. Əks halda isə hədəflərə tezliklə çata bilmərik. Sumqayıt şəhərində yol nəqliyyat hadisəsi baş verib. İki avtomobilin toqquşması nəticəsində 1982-ci il təvəllüdlü İbrahimov Amil Tofiqoğlu xəsarətlər alıb. O, təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Ona baş beyin silkələnməsi və çənə sümüyünün sınığı diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.